Sözü verək bizim Məşədi Beyfud qardaşımıza. Hörmətli nazirimiz Kəmaləddin Heydərov gəlib, onu da qarşıya malqışlıyın ürəkdən. Allah can sağ. Hər dəfə bizim toylarımızda iştirak etmirlər. Allah can sağlı versin ki, bu günləri, bu əziz gündə Kəmaləddin müəllim xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Allah sizə də övlad toyu qismət eləsin. Bu canım söz sənindir, söz də sənindir, səhni də sənindir. Buyurun. Gəlin gəl bura. Hörmətli nazirimizə görüş. Xahişim lentə alın. Bu tarixə hadisədir.